ananın, atanın müqəddəsliyini qoruyun. Öləndən də sonra onun qəbrini ziyarət edin. Bu qədər yetər ki, namaz, oruc, həc, ümrə, zikir, dua filan hamısı sonda qalır. Amma birinci ata-ananın haqqıdır. Birrül valideyn, atanıya hörmət edin. Onlar sizin həqiqətən cənnətə aparılan bir yoldur, behişdə açılan bir qapıdır. Valideynlərimizin qədrin biləy, ağ valideyn olmayay. Allah xəta nöqsanlarımızı bağışlasın aramızda. Əgər hər kəs qəzəbindən atıya anıya qışqırıbsa, Allah uzaq eləsin, atıya anıya əl qaldıranlar var. İnanın, aqibət çox çətin olara. Ana, ata, Tanrı tərəfindən ən böyük verilən neymətdir. Ata-ana dünyasını dəyişəndən sonra sən illərlə də zarıyasan, ağlayasan, ona etdiyin zülmü bağışlasın, bağışlamasın.